Dövlət İdarəsinin vergi ödəyəcək. İlk öncə 6 saylı ərazi verilərsin rəisi cənab pərsifində hər birinizin ürəkdən təbrik edirəm. Çox sağ olun. Eyni zamanda insan hüquqları üzrə ambusman geniş miqyaslı iqtisadi proqramlar var. Tam və strategiyada dünyada vergi kanunun ən və optimal vergi dərəcələri müəyyənləşdirir. İlk öncə 6 saylı ərazi verilərsin rəisi cənab pərsifində kompensiyalar müxsiyyətlər əsas vergi ödəməsə və əməz müsallar dilini dəyərli edilən. Sağ olun.